məcəcü mübarizə aparır. Ona görə B doğru cavab idi. İndiki zamanda olan yalnız variant odonsuz da. E, 41-də deyir ki, o depressiyə düşür ki və belə deyək də oturur elə hey fikirləşir ki, o onu evlənməli idi, mə? Yəni məsəl üçün düşünün vəziyyəti <coughs> kimnəsə məsələn bir o burada hidən söhbət gedir indi oğlan hansısa bir qızla evlənməli imiş son anda evlənməyib amma dir indi oturub depressiyaya düşüb ki evlənməli idimi görəsən doğrudan da onunla yəni evlənə bilərdimi ehtimalmı var idi yoxsa məcbur idimi o yustu onsuz da eşidə bilmərik və ya gələcək zamanda ifi ə, gələcək zaman olar amma gələcəkdə E уже will have got bitmişdi, fermayə verə bilmək doğru olmazdı. C ilə D-nə çıxırıq, qalırıq A B-yə arasında. Yəni evlənməli idimi, bu lazım idi mi, gərəkli idi mi? Burada gərəklilik var, ona görə out-u istətməlik, E variantı. Yəni belə deyək də, məsləhətimişmi, məsləhətli mişmi onla evlənmək, amma bu evlənməyib, ona görə oturub indi depressiyaya düşüb. E, 42 sadə test idi. Ha, sorry. Deməli 42-də deyir ki, Sally e, necə özməl olduğunu bilmirdi. O e, professional dalğıçılar belə deyək, tanış olanda e, tez öyrəndi. So she learned quickly. Yəni keçmiş zamanda idi. E, Sally bunu bilmirdi. Hər hansı bir modalığa ehtiyacı yoxdur. She Sally didn't know. Məsələn, couldn't də olardı, amma yoxdur variantlarda. Cavab E variantdır. 43 ə 43-dən. Deməli deyir ki, atam heç vaxt çox pul qazanmırdı, da keçmişdən danışır. Amma deyir o, o, deməli nə vaxt imkanı olsa, belə deyək də bacarsa idi, bizə yeni nə isə bir şey alardı. E, yəni whenever he, yəni keçmişdən danışır deyə zaman bu cümləsu uyğunlaşmalıdır. Does, can has. İndiki zamanda işlədə bilmərik. Ya A idi, ya C variantı idi. He would işlədəcəyi, təbii ki, keçmişdə danışır çünki he would buy something nice bizim üçün qəşəng bir şeylər alardı. Hardly ever did whenever he could. Nə vaxt paçaarsaydı, yəni buna imkanı polo çatsaydı. C variantı da. 44-də deyir ki, hərda qalmışsan, saat 2-də burada olmalıydın. Yəni sən saat 2-də burada olmağın tələb olunurdu. İş deməyə iclasdım, nədirsə, amma deyirdim olar ki, saatı u 3-dür. Yeni <coughs> burada e, bayaqda dediyimiz kimi to be supposed to to be required to-ya bərabərdir. Ona görə Yəni obligation-a var. Belə tələb olunursa məcbur idi burada olmağa. B variantı işlədəcək. Bitmiş işlədə bilmərik çünki orada at clock var. Have ona görə A variantı olmaz. C variantı tərcüməyə düz gəlməyəcək. Sən burada ikidə ola bilərdin. Amma bəs onda niyə hər sənə deyir harda qalmışsan? D variantı ümumiyyətlə olmaz çünki artıq gəlib çatdı. O gələcək zamandadır. E də də yenə sən saat 2-də burada olubsan, amma indi təxmini saat 3-dür. Tərcümə düz deyil. Cavab B variantı. 45-də deyir ki, otaq yoldaşma, ev yoldaşma dedim ki, çörəyi alsın. Because there isn't evdə yoxdur deyəndə bu belə fikirləşək ki, o unutmuş olmalıdır. Yəni burda bələdiyyədə normalda otaq yoldaşının, ev yoldaşının tapşırıb çörəyi almalı idi, evdə də yoxdur. Nəticə olaraq köz qabağının çörək yoxdur. Burdan belə bir nəticə gəlir ki, yəqin ki, unudub ki, çörəyi almayıb. Yəni nəticə var idi burda. E, deməli Ona görə də deduction idi, must istifadə etməli idi. A variantı doğru cavabdır. Unutmuş olmalıdır.